əzəmətli bir gün gəlir qarşıdan. Həqiqi mənada vilayət bayramı, imamət bayramı və əzəməti həddindən artıq böyük olan bir gün qarşıdan gəlir. Allah eləməsin ki, biz Qədirxum barəsində qəflətə düşək, qəflətimiz olsun. Qeyd eləməkdə, həmin günü Qədirxumu xatırlatmaqda, xatırlamaqda. Hədislərə baxırdım, İmam Sadıq əleyhissalamın bir hədisi var. İmam buyurur, Qədirxum bayramı fitr bayramından üstündür. Düzdür ola bilər deyəsiz ki, o necə ola bilər, amma savab baxımından imam demək istəyir, fəzilət baxımından imam demək istəyir. Ondan sonra ehsan vermək, Qədirxum günü ehsan vermək əməllərində qeyd olunub, Qədirxumun əməllərində. Çalışaq az məbləğdə də olsa, balaca məbləğdə də olsa ehsan verək. Qoy Həzrət Əlinin vilayətinin elan olunduğu gün bir bayram ruhiyyəsi olsun. Qoy insanlar soruşsun, bu ehsan nə üçündür? Deyəsən, bugün Qədirxum bayramıdır. Qoy Əlinin bayramını qeyd eləyənlər çoxalsınlar. Hədisdə var, bir dirhəm Qədirxum günü verilən pul 1000 dirhəmə bərabərdir. Ki, bugün unudulmasın. Çalışasan, səy göstərəsən, hər hansı bir vasitə ilə olur olsun ki, tək Qədirxum günü unudulmasın. Tarixə baxın, Qədirxum unuduldu deyə Aşura baş verdi. Əgər Qədirxum unudulmasaydı, heç Aşura da olmayacaqdı. Bir balaca bir şeylə də olsa. Məsələn, evdə bir yemək bişirəsən, bütün ailəni yığasan başına, qoy uşaqlar soruşsun ki, bugün bu nə münasibətləndir? Deyəsən, bugün Qədirxumdur. Biz bugün Qədirxumla ötürü oturmuşuq. Bugün Qədirxumu qeyd edirik. Bu yemək Qədirxumla ötürü pişib. Bugün Əlinin bayramıdır. Qeyd edəsən, balaca bir şeylə də olsa.